Hörmətli xanım sədr, hörmətli millət vəkilləri, hesab edirəm ki, bugünkü qanun layihəsi əslində doğru strategiyanın seçildiyini göstərir. Biz 3 il öncə Mediasiya İnstitutunun yaradılması barədə qərar qəbul edərkən bu bir təcrübə idi və bu təcrübənin necə həyata keçirilməsi, praktikada hansı məsələlərin daha aktuallaşacağını gözləməyə bizə müəyyən dərəcədə imkan yaradırdı və bu fəaliyyət nəticəsində anlaşıldı ki, bu institut özünü doğrultdu və qısa müddətdə Azərbaycan cəmiyyətində həm məhkəmə yükünün azalmasında, həm də vətəndaşlar arasında mediasiya vasitəsilə problemlərin həllinə bir təşviq yarada bildi. Burada çox hörmətli Əli müəllim qeyd elədi ki, 47%-ə yaxın nisbətdə mübahisələrin həlli baş tutubdur. Əslində bu 47% daha artıq ola bilərdi. Bir şey etiraf eləyək ki, cəmiyyətimizdə mediasiya mədəniyyəti çox aşağı olduğuna görə insanlar mübahisəni barışıq formasında həll etməyə çox vaxt meyilli olmurlar və ona görə də bu sistemin, bu institutun səmərəliliyinin təbliğ olunması da, maarifçilik işinin aparılması da çox əhəmiyyətlidir və bu sahədə də işlər daha çox artırılsa, məncə mediasiya vasitəsilə problemlərin həllinə meyillənmə də daha çoxalacaqdır. Burada müzakirə olunan qanunda xeyli müsbət dəyişikliklər var və bunlar birinci növbədə təsadüfi adamların mediator olma imkanlarını azaldır, məhdudlaşdırır və burada hansısa bir şəkildə öz sahəsində reputasiyası ortadan qalxmış şəxslərin bu sahəyə yönəlməsinə imkan tanımır və bu da etimadın artması üçün vacibdir. Çünki bir şəxs tanıyır ki, bu hansısa bir nöqsana görə notariat sistemindən yaxud da dövlət qulluğundan, hakimlikdən uzaqlaşdırılıbdır və birdən-birə gəlir mediator olur. Onun həll elədiyi məsələlərə də güvən azala bilər. Bu baxımdan bu praktika olduqca yaxşı nəticələr vermədiyinə görə bu dəyişikliklər zəruridir. Digər tərəfdən keyfiyyətli mediasiya xidmətinin artırılması üçün hətta otaq şərtlərinin minimum 2 otağın olması da, bu artıq da ola bilər, nəzərdə tutulması da müsbət addımdır. Sertifikasiyasının 5 il müddətində olması müəyyən dərəcədə mediatorların daha geniş bir zaman ərəfəsində fəaliyyət göstərməsinə də şərait yaratmış olacaqdır. Digər tərəfdən bu kimi məsələlərdə birinci növbədə vətəndaşların şikayət öz aralarında mediasiya ilə bağlı problemi bir-birinə müraciət eləyərək ilkin mərhələ kimi bir prosesin uzanması da ortadan qaldırılır. Yəni artıq vətəndaş kiməsə müraciət eləyirdi ki, gəl mediasiyada məsələni çözək, amma indi artıq buna ehtiyac qalmır. Çünki bu elə ən azı 1 ay, 2 ay uzanan məsələ olur. O digər tərəf cavab vermir, ünvanı tapılmır və başqa faktorlar üzə çıxır. Onda birbaşa artıq vətəndaş mediasiya qurumuna müraciət edən kimi həmin qurum bu funksiyanı öz üzərinə götürərək o vətəndaşa müraciət eləyir və mərhələ azaldığına görə bu prosesin effektliyi də artmış olur. Və bu baxımdan bürokratik əngəllərin ortadan qalxmasına da kömək eləyən bir variant olur. Digər tərəfdən həm də bu kağız işlərinin də azalmasına, müəyyən mənada vaxt itkisinə də hər halda öz təsirini göstərmiş olur. Burada bir faktı da göstərməliyik ki, mediasiya şurası dövlət büdcəsindən maliyyələşmir. Məcburi üzvlük haqları vasitəsilə edilir. Məncə, ancaq məhdud sayda işlərdə dövlət büdcəsindən vəsait ayrılır, az imkanlı ailələrə və başqa kateqoriyalar insanlara. Məncə, burada bir qədər dövlət büdcəsinin də bu yeni yaranmış instituta müəyyən dərəcədə kömək etməsi imkanlarını da düşünmək lazımdır. Çünki birbaşa öz öhdəsinə tam şəkildə buraxanda da bu məhkəmənin yükünün azalması üçün vacib olan bir qurum az təminatla bir sıra məsələləri həll etməkdə çətinlik çəkir və qərarların keyfiyyətinə də bu öz təsirini göstərir. Və çünki burada elektronlaşma ilə bağlı məsələlər var, bu böyük bir maddi imkanlar olmadıqda
bu xeyli çətinliklər yaradır. Digər tərəfdən mediasiya sistemi bizim həm də hüquq sistemimizin, cəmiyyətin özünün sisteminin bir güzgüsü kimi anlaşılmalıdır. Diqqət eləyirsinizsə, burada xüsusilə də ailə münasibətlərində çox ciddi məsələlər ortaya çıxır. Bu, nikah müqavilələri ilə bağlı məsələdir. Biz çox vaxt burada vətəndaş məsuliyyətsizliyi məsələsini arxa planda tutduğumuza görə bir çox məsələlər mediasiyada və məhkəmədə çətinlik yaradır. Hesab edirəm ki, bizdə nikah müqavilələri bildiyiniz kimi könüllüdür. Və ən çox mediasiyada da, praktikada bizə də müraciət edirlər, mübahisələr nəyin üzərində olur? Evlənmiş, ailə qurmuş şəxslərin bir-birinə bizim demək, müəyyən dərəcədə nöqsanlı adətlərimizin təsiri olaraq, bəzən bunu kimlərsə tərifləyir, toy, yas adətlərimizdə olan naqisliklər kimi bu sahədə də böyük naqisliklər var. Demək, insanlar bir-birinə üzük aparır, qazan aparır, aş-düzən aparır, nə aparırsa heç birini sənədləşdirmirlər. Və sənədləşdirmədiyinə görə də dərhal boşanma olan kimi mediasiyanın üzərinə yıxırlar, məhkəmənin üzərinə yıxırlar ki, bunun alınıb qaytarılması və bu mübahisələr gündəmi zəbt edir. Hətta ortada uşaq qalır, uşağın taleyi bir tərəfdə qalır, amma bu üzüyün qaşını dəyişmişsiniz, üzüyün qaşını olduğu kimi qaytarmalısınız deyə tələblər məhkəmənin əsas mövzusuna çevrilir. Ona görə də mən nəyi təklif eləmək istəyirəm? Biz bu mediasiya institutunu dəstəkləmək istəyiriksə, bu mübahisələrin həllini istəyiriksə, biz nikah müqaviləsində məcburi elementləri bura tətbiq eləməliyik. Yəni, bu nikah demək, müqaviləsinin imzalanmasını təmin edən qurumlarda formal onsuz da müqavilə sənədi var. O sənəddə könüllü şəkildə imzalayırlar. Amma konkret olaraq kim kimə nə verirsə və sabah hansısa bir boşanma ehtimalı olanda, o məsələ gündəmə gələndə ki, konkret nə verib və nə alıbsa, məhkəmə birbaşa onu icraya yönəldir, artıq onu mübahisələndirmir. Və mübahisələndirmə olmayanda bu proses uzanmır, məhkəmələrin yükü azalır. Bu, Avropa ölkələrinin də təcrübəsində diqqət eləsəz, məhkəmələr ailə və başqa zəmində olan mübahisələrdə bu qədər uzun çəkmir. Səbəbi nədir? Çünki Avropada bizim bu gözəl adətlərin bir qismi yoxdur. Normal bu hansısa bir müqavilə bağlayanda hər şeyi sənədləşmə əsasında eləyirlər. Necə ki, biz axı elədik. Məsələn, ailə qurmazdan öncə tibbi müayinədən keçmək. Əvvəl bunu mentalitetə uyğun saymırdılar. Amma zaman göstərdi ki, boşanmaların əsas səbəblərindən də biri odur. Nə olsun? Əvvəlcədən bilməyə yaxşıdır ki, kimin hansı xəstəliyi var, bəlkə qərara təsir eləyəcək. İnsan öz taleyini qurursa, bunu mütləq əvvəlcədən informasiya alması, məlumatlanması vacibdir. Ona görə bu məsələ məncə zəruri məsələdir. Biz mediasiya institutuna dəstək vermək istəyiriksə, nikah müqaviləsi ilə bağlı məsələnin məcburi xarakter daşıyan elementlərinin burada əks olunmasını təmin eləməliyik. Və ondan sonra artıq heç bir kəs birinə hansısa bir şəkildə apardığı əşyaların geri qaytarılması tələbi ilə bu qədər uzun-uzadı mübahisələr girməyəcək. Həm də bu məsələlər bir də Azərbaycan sayağı bir çox qisas xarakteri daşıyan bir amilə çevrilir. Bir çox hallarda heç o əşyalara ehtiyacı olmasa belə, prinsipi onun alınması üçün bir ailə dəyərləri üzərində bir manipulyasiya eləməsinə səbəb verir. Nəticə, bu proses həm də insanlar arasında barışmaz ziddiyyətləri yaradır. Bu baxımdan məncə qanun layihəsi kifayət qədər faydalı və bu sahənin inkişafına kömək edən qanun layihəsidir. Mən dəstəkləyirəm. Eyni zamanda bunun gələcəkdə müvafiq qurumlar tərəfindən səsləndirilmiş məsələlərin də diqqətə alınmasını xahiş edirəm. Təşəkkür edirəm.